Xəbər verdiyimiz kimi, bugün tanınmış həkim sabiq baş pediatr Nəsib Quliyev intihar edib. Axaraza daxil olan məlumatda iddia edilir ki, həkimin intiharına səbəb depressiya olub. O, bağ evində tək yaşayırmış, ailəsi ilə münasibətləri də isti olmayıb. Bildirilir ki, oğlu uzun illərdir Ukraynada yaşayır və atası ilə heç bir əlaqə saxlamırmış. Həkimi tanıyanların ehtimalına görə tənhalıq, ailə münasibətlərində soyuqluq nəticədə həkimin intiharına səbəb ola bilər. Mətbuatda yayılan digər məlumatlara görə professorun qızı da boşanıb və ailəsindən ayrı yaşamağa başlayıb. Oğlu isə ailəsini ataraq ölkədən gedib.